Aprelin 20-sində AD Universitetinin tələbə mərkəzində təşkil olunmuş sərgidə əcnəbi tələbələr və xarici dövlətlərin səfirlikləri stendlər quraraq ölkələrinin milli mədəniyyətlərini, kulinariyasını, incəsənət nümunələrini nümayiş etdiriblər. Artıq ənənəyə çevrilmiş festivalda bu il 41 ölkə və Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyi iştirak edib. Artıq 7-ci ildir keçirilən festival ölkəmizdə yaşayan bütün beynəlxalq icmanın sevimli ənənəsinə çevrilib. Beynəlmiləl konsert proqramı ilə davam edən festivalda azərbaycanlı və əcnəbi tələbələr müxtəlif xalqların musiqilərini səsləndirib, rəqslərini ifa ediblər. Xanım Nağıyeva, Şakir Qurbanov, Əfqan Poladlı, Azərtac.